Dostlar, salam. Qısa bir yay tətili fasiləsindən sonra yenidən biz buradayıq. Yenidən öz videolarımızla sizin qarşınızdayıq. Yenə də müxtəlif brendlərdən, istər neçə olsun, istər dizayner brendlərdən olsun, müxtəlif brendlərdən, müxtəlif ətirlər haqqında sizlə söhbətlər edəcəyik. Amma bütün bunlardan əvvəl çox kiçik bir nüansı sizə xatırlatmaq istəyirəm. Mütləq, bu çox önəmlidir. Mən ətirlər haqqında şərh verərkən nəzərə alın ki, bu ətirlər yalnız və yalnız orijinal olan ətirlərdir. Bildiyimiz kimi, bizdə ölkədə yağ ətirləri, açıq parfümlər çox, çox var satışda. Az qala bütün brendlərin yağ formaları var, hətta saxta formaları var. Mən bir dəfə də Facebookda Zarafatyana yazmışdım ki, bəzən saxta ətirlər öz işlərini o qədər keyfiyyətli görürlər ki, orijinaldan daha orijinal. Yəni, hətta orijinal ətirlər, orijinal markalar bu saxtaların üzərindən baxıb öz səhvlərini düzəldə biləcək qədər mükəmməl işləyirlər. Və mən bacardıqca başa düşürəm, mənim özümdə də ən məşhur mağazalara qarşı bəzi suallarım var, bəzi şübhələrim var. İstənilən halda, bacardığım qədər ölkəmizdə mövcud olan ətirlərin daha orijinal nisbət, digərlər nisbətdə harada ki, daha orijinaldır, harada dediyim kimi, yəni daha digərlər nisbətdə saxta olma ehtimalı daha azdır, o mağazalardan ətirləri alırım və onların üzərindən şərh yürüdürəm ki, bu daha ədalətlidir və bu daha düzgün məlumat, daha düzgün informasiya çatdırmaqdır. Başladıq. İlk ətirimiz Jean-Paul Gaultier brendindəndir. Hətta ikinci ətirimiz bu brenddən olacaq, amma ilki qadın ətiridir. Gördüyünüz kimi, məşhur mağazadan qiyməti də burada yazılır. Jean-Paul Gaultier brendi Azərbaycanda o qədər də məşhur olmasa da, siz YouTube-da bu ətirlər haqqında kifayət qədər şərhlər, yəni şərh videoları tapa bilərsiniz, kifayət qədər məlumat əldə edə bilərsiniz və Avropada və yaxud da digər ölkələrdə mən sizə əminəm ki, elə də az satılmır, digər brendlərdən heç şey geri qalmır, çünki çalışdığı parfümerlər də hamısı məşhur parfümerlərdir, ətirlərinin hamısı dediyim kimi Azərbaycanda uğurlu olmasa da, skandal ətri Azərbaycanda bir ara gündəmdə idi və dediyim kimi yağ ətirləri falan keçməkən daha çox satılmağa başlayırdı. Açığı desəm, mən ilk dəfə bu ətri görəndə ətir haqqında biraz tərəddüd eləmişdim. Nəyə görə? Çünki ətrin dizaynında indi özünüzə görəcəksiniz, burada tam olaraq görməyəcəksiniz. Amma onun bu Eparis versiyasıdır. Bunun ilkin versiyasında ətrin qapağı qadın ayaqları formasındaydı və mən düşündüm ki, adamlar bunun üzərindən insanlarda maraq oyatmağa çalışırlar və bu şəxsən mənə xoşdur. Çünki bu formada ətrin adına hər hansısa bir intim söz əlavə edərək və yaxud da ki, onun haqqında hər hansısa bir PR apararaq ki, qadağan olmuş ətirdir və yaxud da ki, qablaşdırılmasında hansısa elementlərdən istifadə edərək o ətirlərin, dediyim kimi, qoxusu ilə yox, digər nəsnələrlə insanları manipulyasiya etməyə çalışırlar. Bu da şəxsən mənim xoşuma gəlmir. Amma sonradan ətrin qoxusuna baxdıqda sizi əmin eləyə bilərəm ki, tamamilə başqa bir fikir formalaşdı məndə. İndi gəlin yoxlaya görə nə göstərir. İlk təəssürat tamamilə armud qoxusudur, bildiyimiz armudun qoxusudur, şirin armuddur. Tamam, duşes deyil, yəni ağı sulandıran armud deyil və mən sizə əmin edim ki, siz kiməsə deməsəz ki, bunun içində armud var, bəlkə də oxumasaydınız və bəlkə də bu videoya baxmasaydınız, siz bu qədər əminliyinə deyə bilməz armud. Çünki bizim bildiyimizdən biraz fərqli armuddur, biraz karamelli, biraz şirin təhər armudun qoxusudur və çox təəssüf ki, bu ətir Azərbaycanda o qədər də populyarlıq qazanmadı. Mən sizə əmin edirəm, bu qətiyyən reklam bel, bu qətiyyən məhsulun satışı üçün və yaxud da ki, məhsulun alışı üçün təşviq etmirəm, yəni bu sözləri ona görə demirəm. Bu qiymətə, bu performansda ətirə almağa dəyər. Mən yoxlanmışdım bunu, idealda almamışdan qabaq, əlimə də vurmuşdum, baxmışdım. Qalıcılığı ki, bizim insanlarımızın önəm verdiyi kriteriyalarından biri, qalıcılığı kifayət qədər var. 3 gün deyil, 5 gün deyil, ətir nə qədər qalmalıdırsa, ondan biraz daha çox qalır. Yəni, tipik qadın ətridir.
biraz cəlbedicidir. Yəni o qədər də sadə deyil. Və bir şey də deyim, ətir indi ikinci ətrimiz bizim daha fresh, daha biraz sərin ətir olacaq buna nisbətdə. Ətir nə qədər şirin olursa, ətir nə qədər kəskin olursa, təbii ki, o qədər çox qalır. Jean-Paul Gaultier Skandal xanımlar üçün çox məsləhətli ətirdir. Qablaşdırılması çox gözəldir. İndi bunu yaxından sizə təqdim edəcəm. Bəlkə də artıq sonun təqdimatını görürüz. Bu qədər keçirik növbəti ətrimizə. Növbəti ətrimiz Ultramel Eau de Toilette Intense. 75 ml həcmindədir. Gördüyünüz kimi, o da skandal ətri kimi dəmir qablaşdırmalıdır. Bir növ konserva bankası və yaxud da ki, neft borçkası, bilmirəm. Siz nəyə bənzətdirsə, çox maraqlı qablaşdırması var, yenə bunu göstərəcəm sizə. Yəni, bunu da açaq. Bunun qiyməti yenə 150 manat. Hal-hazırda, avqust ayında Bakıda 150 manatdır. İdeallar. 101 ara indirimə düşmüşlər, hal-hazırda bilmirəm. Yəni, 150 manat bunun real qiymətidir. İnternetdə də zətən bu qiymət, təxminən bu qiymətə tapacaqsınız. Yəni, nə çox bahadır, nə çox ucuzdur Bakıdakı qiyməti. Əlbəttə. Var, olan stansiyonda adam həyəcanlanır. Görün, burada nə çıxacaq. Bunun da qablaşdırması, flakonun biraz fərqli formaları, bunu da yaxından göstərim sizə. Üstündən dizinləyim açanda. Gördüyünüz kimi kişi silüetidir, amma bu dənizdə ağ tumanla çimən kişinin silüeti deyil, bu fit bədən silüetidir. Belə bir qablaşdırma başqa bir brenddə də var. Kim Kardashian'ın ətirləri də təxminən bu formadadır, amma özünüz də təxmin etdiniz, o biraz daha həcmli qabdır və yaxud da ki, dodaq formasında onun ətirləri təxminən bu formadadır. Ultramel Intense. Şəxsən özüm bu ətrin çox həsrətində idim. Bunu alacağım, bunun haqqında şərh hazırlayacağım videonu. Buradan bir blogları götürüm. Çoxdan gözlədim. Niyə? Çünki bir çox youtuberlər, yəni ətir haqqında danışan bloggerlər bu ətir haqqında videolar çəkmişdi. Mən çox maraqlı ki, görən düzmü danışırlar, yoxsa bayaq var, mən demişdim sizə fresh olacaq. Açığı çox sərin bir şey gözləyirəm. Ola bilsin bu ilkinci, bu flankerdir. Yəni, Le Male'ın flanker versiyasıdır. Ultra Male. O qədər də fresh deyil, amma çox maraqlı bir şeydir. Çox. Citrus deyil. Sözümü geri götürürəm. Mən Le Male kimi bir şey gözləyirdim. Citrus deyil, açıq deyil, sərin deyil. Skandalın biraz daha çox kişi ətri versiyasıdır. Bu otelə bilmirəm, həmin effekt ola bilmirəm, mən nədənsə dərimdə istifadə edəməyə xoşduram. Çox gözəldir, mən belə bir şey gözləmdim. Yəni, Lemel, çünki mən sizə bir şey edim, bunun birinci əsas versiyası biraz invictus olmuş deyir. Biraz, necə edim, belə daha sərin Lacoste-nın ətirlərinə bəzən bir ətir idi, amma bu ondan daha çox kəskin, daha çox biraz şirinliyi var. Yəni, bunu sərin havalarda da istifadə edə bilər. Yəni, məsələt görürəm də bunu sərin havalarda istifadə edəsiniz. Bu da Jean-Paul Gaultier'in biraz da yəni bunu göstərim. Çox maraqlı qablaşdırması var. Bunun haqqında da çox danışmaq istəmirəm. Sadə ətirdir, deməzdim, dəhşətli bir şeydir. Amma qiymətinə görə belə bir həcmdə, bu qoxuda dediyim kimi, əgər ətirin tərkibi biraz kəskindirsə, biraz şirindirsə, onun qalıcılıq müddəti çox güman ki, citrusa nisbətdə daha çox olacaq. Çox maraqlıdır. Mən istifadə edəyərəm bu ətri. Özünüz görəcəksiniz, irəlidə bəzi ətirlər də olacaq, onlar haqqında da video hazırlayacağım. Yəni, hər hazırladığım ətir ən möhtəşəmi demək deyil. Tamam, dediyim kimi, aralarından seçirəm, yaxşılara haqqında danışıram sizin. Yəni, əgər danışırıqsa, yaxşılara haqqında danışaq. Danışırıqsa, sizin ala biləcəyiniz, almağınıza dəyəcək ətirlər haqqında danışaq. Yəni, bu qədər ətirlərin arasından seçim ancaq onlar haqqında danışıram.
Amma bəziləri var ki, həqiqətən onları istifadə edirəm. İndi irəlidə görəcəksiniz, danışacağım ətir haqqında, amma şəxsən özünüzə övrümə görə deyil, almışam ətirlərlə hazırdır. Bu videoda deyil, növbəti videolarda. Amma bunu həm təklif edirəm, həm də sizə əmin edirəm ki, özündə istifadə edirəm. Bu qədər dostlar, bugün Jean-Paul Galtier'dən iki ətir haqqında danışdıq. Ultramail, Intense və Skandal Paris. Növbəti videolarda görüşənə qədər sağ olun.